2017-ci ildə bir dissertasiya müdafiə eləmişdim. Mövzu İranla bağlı, Yaxın və Orta Şərqlə bağlı idi. Xüsusilə Qərb dövlətlərinin bu regionla bağlı niyyətləri, layihələri, planları idi. Və bu dissertasiyada mən İranın açar dövlət kimi xarakterizə etmişdim və bu ayrı-ayrı şəxslərin xoşuna gəlməmişdi. Tənqid etmək məqsədi ilə belə Türkiyənin xüsusi əksinin ciddi şəkildə qabardırdılar və bu əlbəttə panturkizmin subliminal təzahürü idi. Çünki o dövrlər indi olduğu kimi, hətta indi daha çox hökumətin panturkizmə verdiyi dəstək qeyri-rəsmi şəkildə, xüsusilə mediada, maliyyə dəstəyi o vaxtlarda var idi və bu ayrı-ayrı şəxslər də qeyri-ixtiyari özləri də bilmədən bunun təsirinə düşmüşdülər. Deməli, çox təəssüf ki, mənim cümləm illər sonra özünü çox qanlı konflikt şəklində təsdiqini tapdı. Məsələ niyə İran açardır bu regionda? Qərb dövlətlərinin bu regionla bağlı hər hansı layihələri istəyir mandatlara bölsünlər, istəyir koloniyalara bölsünlər, bu regionda, yəni həmin region tarix teoriyasından baxanda məhsuldar aypara adlanan ərazidir ki, təxminən Fəraddan Nilə qədər ərazidir və bu ayparanın daxilində olan bütün ərazilər ki, qeyri-məhsullardır, yəni məhsuldar dairənin içərisindədirlər. Yəni, bu Aralıq dənizindən Mesopotamiyaya qədər olan ərazilərdir və bu ərazilər nə qədər plan qurursan qur, nə qədər kimi devirirsən, kimi gətirirsən, Suriyanı tutursan, İraqı dağıdırsan, İsrail yaradırsan, Fələstin dağıdırsan, nə istəyirsən, elə o baş tutmayacaq. O vaxta qədər ki, bu ayparanın uclarında yerləşən açar dövlətləri nəzarət altına tam almadın. Bu açar dövlətlərdən biri Misirdir ki, artıq 1979-dan bəri, yəni miladi 1979-dan bəri Camp Daviddən sonra fəth edilmiş, sındırılmış, nəzarətə götürülmüş ərazidir. Artıq müqavimət dayandırılıb orada və rahat İsrail adında bir dövlət proyekt, deməli, Misir sərhədlərində rahat fəaliyyət göstərə bilir. Yəni, bu ayparanın bir ucudur. Amma ayparanın digər ucuna qədər nəzarəti möhkəmləndirmək, yaymaq mümkün olmadı. Niyə? Çünki digər ucundakı nəzarət Mesopotamiya, Şumer, daha doğrusu Maday sivilizasiyanın daha sonraki formalarının daşıyıcısı, belə deyə bəlkə təmsilçisi olan bir mədəniyyət arealı var və bu mədəniyyət arealının indi faktiki, rəsmi müqavimət göstərəni İran İslam Respublikasıdır və İran İslam Respublikası inqilabından, yəni 79 inqilabından sonra, 29 bəhməndən sonra ilk dəfədir İsraillə birbaşa, yəni qanlı təmasdadır, birbaşa toqquşmadadır. Bu 30-40 il ərzində ilk dəfə baş verir. Bu dəfə artıq Qərb başa düşüb və qərara gəlib ki, bütün variantlar, hansı ki, bu variantlar hamısı Qərbin fikrincə
təcrübədən keçirildi və alınmadı, uğursuz alındı və yeganə çıxış yolu həmin Ayparanın digər ucundakı sivilizasiyanı, müqavimət mərkəzini, İranı hərbi təcavüz, açıq müharibə şəklində fəth etmək, nəzarətə götürmək, kontrolü götürmək. Bundan başqa variant Qərb üçün artıq onların fikrincə qalmayıb. Və bəs bu proyekt tutaq ki, Qərb üçün Ayparanın bir tərəfində İsrail Qərbin forpostudursa, bəs bu tərəfində nə olacaq? Bu tərəfində Kürdistan dövləti. Bütün bu proseslər cərəyan edir Kürdistan dövlətinin qurulması üçün. Bu, yəni Kürd xalqına qarşı, Kürd və yaxud regionda hər hansı xalqların növbədən kənar vəziyyətə salınması üçün deyilən sözlər deyil mənim tərəfimdən. Bu, Qərb mərkəzlərinin, qərar verici mərkəzlərin region üçün layihələridir ki, Kürd xalqının və yaxud Kürdistan oliqarxiyasının bəlkə də regionda əzilmişliyindən və yaxud onlar üçün heç də optimal olmayan vəziyyətdən istifadə edərək özlərinə tam sadiq, yəni İsrail prototipində bir Kürdistan, yəni Ayparanın bir hissəsində ki, orta rahat kontroldə saxlana bilsin. Məhz bu hissəsində İranın müqaviməti hələ ki Ayparanın digər ucunda nəzarəti həyata keçirməyə imkan vermir. Əgər bu indi Bakıda, Arazdan şimalda hökumətin də əlbəttə ciddi maliyyə dəstəyi ilə müxtəlif panturkist media orqanları, media qurumları, yəni bunlar media qurumları, yəni bu o demək deyil, dərin jurnalistika ilə məşğullar, yəni sadəcə propaganda aparatıdır, sadəcə tribunadılar, yəni rupordular, hətta artıq çox tez-tez keçmişdə hər hansı məsul vəzifə tutmuş nazirlər, vəzifəli şəxslər ki, keçmişdə yüksək çinli dövlət xadimləri olublar. Bunlar tez-tez efirə çıxırlar, bunlar tez-tez anti-İran propaganda aparırlar. Bu, bəzi şübhələr yaradır əlbəttə ki, İranın Bakının əleyhinə səsləndirdiyi iddialarda haqlı ola bilmək şübhələrini yaradır. Lakin bununla belə Bakıda və yaxud Arazdan şimalda panturkist qüvvələr belə hesab edir ki, artıq İranda parçalanma vaxtı yetişib və parçalanma bunların güya belə şişirtdikləri həmin turkizasiya, xüsusilə İranın şimalına iddia edildiyi ərazilərdə bunların leyhinə olan bir formasiya qurulacaq orada və bu formasiya özləri də bunun əlbəttə fərqində olmadan sadəcə yenə də təbliğat maşını kimi İranın əleyhinə, İsrailin əleyhinə çağırışlar etməklə əslində
burada hökumətin marağını sezməyə imkan verir ki, ola bilər ki, doğrudan da Arazdan şimalda İsrailin xeyrinə işləyən mərkəzlər ki var, ki ola bilər ki, bu mümkün olsun ki, bu şübhələri daha da artırır və bu mərkəzlər doğrudan da İrana keçən agentlərin, casusların dayaq nöqtəsi rolunu oynaya bilər. İndi əgər doğrudan da iki hal İranda mərkəzi hökumət tamamilə dağıdılsa, İranda doğrudan da ciddi parçalanma olsa, panturkistlərin arzu etdiyi kimi belə deyək, bu zaman nə baş verəcək? Bu zaman əlbəttə ki, bir vakum, qüvvə vakumu olacaq və bu vakum ayrı-ayrı təşkilatların, ayrı-ayrı qüvvələrin Suriyada olduğu kimi nəzarəti ələ keçirmək meydanı olacaq. Biz bunu, yəni tarixdən də, təcrübədən görə bilirik. Yəni İranın dağılması şəraitində indi Azərbaycan tarixində bir xanlıqlar dövrü deyilən bir dövr var. İndi bunun adı xanlıqlar qoyublar da. Yəni bu ayrı-ayrı terrorist təşkilatlardır və ayrı-ayrı əraziləri nəzarətə götürürlər. Və eyni şey əmələ gələcək. Və bu terrorist təşkilatlar Arazdan şimala iddia etməyəcəklərini, təcavüz, invizyon təşkil etməyəcəklərini heç kim əlbəttə qaranti vermir. Hətta əksinə əminliklə ciddi problemlər yaradacaqlarını demək olar. Bu Kürdlər ola bilər, bu elə türk dilli qüvvələr ola bilər, bu talışlar olacaq, bu müxtəlif dini sektalar ola bilər və cənubda ciddi problem əmələ gətirəcəklər. Bu cənubla qalmayacaq, yəni Arazdan şimala yayılma baş verəcək bu terror dalğası. O ki qaldı, yox, İranın müqavimətinin ki, biz gördüyümüz qədərilə Qərb İran haqqında kəşfiyyat məlumatlarını çox üzdən bəsit bu məlumatları yığıb və İsrail düz hesablamayıb, bunu artıq öz müdafiə nazirləri də açıq elan elədi. Yəni əgər doğrudan da ciddi müqavimət göstərə bilsə və atəşkəsə nail olunsa ki, rejim öz qüvvəsində qalacaq, bu zaman Bakı üçün İrandan mərkəzləşdirilmiş şəkildə təhdid əmələ gələcək, ciddi problem əmələ gələcək. Çünki bu casusların oradan keçirilmiş olması məsələsi bu artıq İran üçün bir ən azı cinayət işi kimi gündəmdə olacaq. Çünki öz milli mi deyək, hakimiyyətin təhlükəsizliyi mi deyək, artıq bu ciddi məsələdir, eksistensiya məsələsi, mövcudluq məsələsidir və bu Bakı hökuməti qarşısında, rəsmi Bakının qarşısında çox ciddi tələblər olacaq. Yəni Tehran tərəfindən. O ki qaldı, yox əgər doğrudan da İran dağılsa, həmin panturkistləri mən belə deyək, sevindirmək istəyirəm ki, artıq İran yoxdursa, sizin belə deyək, canfəşanlığınız lazım olmayacaq İsrailə. Çünki siz, yəni ərazi olaraq Arazdan şimalda istənilən dövlət İsrail üçün əhəmiyyətini itirəcək, mənasız olacaq və rəsmi Bakının İsrail qarşısında manevr imkanları azalacaq. Yəni neftdən asılılıq İsrail üçün böyük fəlakətli bir problem deyil. Yəni İsrailin
rəsmi Bakı ilə yaxınlığının əsasında təkcə neft doymur, hətta başlıcası İrandır. Ən başlıcası İrandır. Bu İsrailin özündən belə asılı deyil. Çünki İsrail özü Qərbin bir proyektidir və Qərbin niyyəti Ayparanın digər ucudur. Ayparanın digər ucu, yəni İsrailin əli ilə bu deməli həll edilir. Daha doğrusu adı ilə. Yəni İsrailin neft problemini Qərb hər hansı formada həll edə bilər, ödəyə bilər. Yəni bu o demək deyil ki, Bakı yoxdursa İsrailin nefti batdı. Yəni hər hansı formada həll etmək mümkündür. İran yoxdursa müasir indiki Azərbaycan Respublikası kimi adlanan ərazi İsrail üçün əhəmiyyətini itirəcək.